Mən bu günləri Tofiq Yaqubla görüşdüm. Xeyli söhbət elədik. Səhətində artıq ağırlaşmalar hiss olunur. Gələndə də mən onunla görüşəndə rəngi ümumiyyətlə ağazmışdı. Belə səndirləmə də var, hiss olunurdu. Belə səhətində də yenə hesab eləyirəm ki, ağırlaşma davam eləməkdədir. Çəkisində Çəki bu günləri ölçülüb, mənə bildirdiyinə görə 6 kilo qədər azalma baş verib. Çox sağ ol. Təşəkkür. Mən bu günləri Tofiq Yaqubla görüşdüm. Xeyli söhbət elədik. Səhətində artıq ağırlaşmalar hiss olunur. Gələndə də mən onunla görüşəndə rəngi ümumiyyətlə ağazmışdı. Belə səndirləmə də var, hiss olunurdu. Belə səhətində də yenə hesab eləyirəm ki, ağırlaşma davam eləməkdədir. Çəkisində Çəki bu günləri ölçülüb, mənə bildirdiyinə görə 6 kilo qədər azalma baş verib. Çox sağ ol. Təşəkkür. Mən bu günləri Tofiq Yaqubla görüşdüm. Xeyli söhbət elədik. Səhətində artıq ağırlaşmalar hiss olunur. Gələndə də mən onunla görüşəndə rəngi ümumiyyətlə ağazmışdı. Belə səndirləmə də var, hiss olunurdu. Belə səhətində də yenə hesab eləyirəm ki, ağırlaşma davam eləməkdədir. Çəkisində Çəki bu günləri ölçülüb, mənə bildirdiyinə görə 6 kilo qədər azalma baş verib. Çox sağ ol. Təşəkkür.